şəhadətnamə almayanlar taksi fəaliyyəti göstərə bilməyəcək. Sənəd olmayanlar cərimə ediləcəkmi? Taksi şəhadətnaməsi almaq üçün hansı təlimlərdən keçmək lazımdır? Az sonra. Sürücülər taksi fəaliyyətini həyata keçirmək üçün mütləq təlimlərdən keçməlidirlər. Təbii ki, bu əslində bir çox problemin həlli yollarından biridir. Çünki uzun müddət sərnişin və taksi sürücüsü arasında çox böyük problemlər yaşanırdı. Müəyyən taksi xidmətlərinin sürücüləri həm qeyri-etik davranışlarda itham olunurdular, həm eyni zamanda da taksi idarə etdikləri maşınlarının belə deyək, texniki göstəricisi uyğun deyildi fəaliyyətə və ya hər hansı bir zərərli vərdişdən asılılığından şikayət edirlər. Və təbii ki, artıq belə bir oktyabr ayında, 2023-cü ilin oktyabr ayında qəbul olunmuş qanunvericiliyə əsasən hər bir sürücü taksi fəaliyyətini davam etdirmək üçün mütləq təlimlərdə iştirak etməlidir. Yaxşı bir haldır. Və bu təlimlər özündə nələri ehtiva edir? İlk növbədə onun təcrübəsi yoxlanılacaq. Digər tərəfdən onun rəftarı, etik kodeksləri, normaları nə dərəcədə riayət etdiyi görə. Etiraf edək ki, son vaxtlar, yəni taksi sifarişini onlayn edəndən sonra bu qaydalar ki, hətta bununla bağlı filmlər var, məşhur taksi xidmətini həyata keçirən firmaların rəqabəti, yəni əl çatandır da, telefonla giririk, həmin şirkətlərə sifarişi veririk, gəlir aparırlar. Bu olandan sonra, bir az köbut çıxsa da deyək, hər yerindən duran taksi xidmətini məşğul olmaq başlar. Yəni təsadüfi insanlar çox idi artıq. Kim istəyir məşğul ola bilərdi, gecə yatmayan, yəni bilim, həyat tərzi qeyri-məlum olan, davranış qaydaları çox yumuşaq da sebə bəsit olan. Bax, bunlardan qurtulmaq üçün, peşəkar taksi xidmətinə keçid üçün bu tipli yoxlanışların və nəzarətin olması aktual idi və bu da qüvvəyə minir. Taksi fəaliyyətinin tənzimlənməsinə dair oktyabrın 1-də qüvvəyə minən qanunvericiliyin tələblərinin yerinə yetirilməsi məqsədi ilə taksi sürücülərinin təlimləri keçirilir. Təlimi müvəffəqiyyətlə bitirənlərə şəhadətnamələr təqdim olunur. Təəssüf ki, taksi sürücülərindən bu şəhadətnaməni alanlarından yanaşı, almayanlar da az deyil. Siz təlimlərdən keçib şəhadətnamə almışsınız? Yox, hal-hazırda almamışam, amma tezliklə istəyirəm mən də alam. Gözləyirəm ki, vəziyyət necə olacaq. İstəyirəm alam. Bu şəhadətnamə vacib lazımdır, olmasa işləmək bir çətin məsələdir. Yox, mən onu almayacağam heç bir vaxt. Mən bu yolu getmişəm, 74-cü ildən. Biz şoförü yoxuyanda, biz gedirdik qarajda, bizi zorun, biz silə sarışlayırdık. Bir eylül yarımdan sonra bizi göndərdirək ki, siz gedir şoförü yoxuyun. Bəli, almışam oktyabr ayında, 5 gün gedmişam, oxumuşam, təlim keçmişam, şəhadətnamə də almışam. Keçirilən bu təlimlərdə sürücülərə sərnişin daşımalarını tənzimləyən qaydalar öyrədilir. Bura taksi fəaliyyətində tətbiq edilən müasir texnologiyalar və proqram təminatından istifadə, sürücünün iş və istirahət rejimi normalarına riayət olunması, ilkin tibbi yardımın göstərilməsi, sərnişin daşımada hərəkətin təhlükəsizliyinin təmin edilməsi kimi mövzular daxildir. Dərslərin sonunda imtihan təşkil edilir. Əgər xüsusi hazırlıq keçməyən sürücülər varsa, onların taksi fəaliyyəti göstərməsi mümkün olmayacaq. Avtomobil nəqliyyatı haqqında qanuna əsasən taksi minik avtomobillərin sürücüləri, etik davranış qaydaları, eyni zamanda avtomobil nəqliyyatı ilə sərnişin daşımanı tənzimləyən normativ hüquqi aktlara dair xüsusi təlim keçməlidirlər. Qeyd edək ki, təlimlər Yerüstü Nəqliyyat Agentliyinin təlim tədris mərkəzi ilə yanaşı, ayna ilə əməkdaşlıq çərçivəsində regionlarda fəaliyyət göstərən ali təhsil müəssisələrində də keçirilir. Regionlarda ümumilikdə 600 edək sürücü artıq təlimləri bitirib və şəhadətnamə əldə edib. Qeyd edək ki, ümumilikdə 16 mindən çox sürücü təlim keçmək üçün müraciət edib, artıq 13 min ədək sürücü təlimləri müvəffəqiyyətlə bitirib və şəhadətnamə əldə edib. Taksi sürücülərinin qoyulan tələbə əməl etmələri önəmlidir. Bu prosesin nəticəsi çox problemlərin həlli olacaq. Beləliklə, sərnişinlər də taksilərdən rahatlıqla istifadə edəcəklər. Ələkbər Salih, Vahid Zalov, Tələ Səhər.